Hello, salam. Yeni 5. İngiliz dersliğinin 16. dersini keçirik. Unit 3, Review. 3. bölmə və 3. bölmədə keçənlərin təkrarına aid olan çalışmalar. 1-ci tapşırımıza baxırıq. Listen to Andrew. Andrew'nu dinləyin. Are the sentences true or false? Cümlələr doğrudur yoxsa yanlışdır? Gəlin, Andrew'nu dinləyək, ondan sonra çalışmaya yenidən baxaq. Track 25. I like doing different things in different seasons. I don't like going out in very cold weather. I prefer reading books and watching TV at home. Sometimes I play chess with my brother. In spring, I enjoy going out with my friends after classes. We love skateboarding in the park. I love when leaves change their colors. I enjoy riding my bike in the colorful leaves. In very hot weather, I often go out to the beach with my cousins. I don't like swimming. I prefer lying in the sun and playing in the sand. İndi isə gəlin dinlədiyimiz mətni oxuyaq və tərcümə edək. I like doing different things in different seasons. Mən müxtəlif fəsillərdə müxtəlif şeylər etməyi xoşlayıram. I don't like going out in very cold weather. Mən çox soyuq havada çölə çıxmağı xoşlamıram. I prefer reading books and watching TV at home. Mən evdə televizor baxmağa və kitablar oxumağa üstünlük verirəm. Sometimes I play chess with my brother. Bəzən mən qardaşımla şahmat oynayıram. In spring, I enjoy going out with my friends after classes. Yazda mən dostlarımla dərsdən sonra çölə çıxmaqdan həzz alıram. We love skateboarding in the park. Biz parkda konki sürməyi sevirik. I love when leaves change their colors. Mən yarpaqların rənglərini dəyişdiyi vaxtı sevirəm. I enjoy riding my bike on the colorful leaves. Mən rəngbərəng yarpaqların üstündə velosiped sürməkdən həzz alıram. In very hot weather, I often go to the beach with my cousins. Çox isti havada mən əmidayı uşaqlarımla birlikdə çimərliyə tez-tez gedirik. I don't like swimming. Mən üzməyi xoşlamıram. I prefer lying in the sun and playing in the sand. Mən günəşin altında uzanmağa və qumda oynamağa üstünlük verirəm. Və gəlin tapşırımızın birinci cümləsini oxuyaq. He has got different hobbies in different seasons. Onun müxtəlif fəsillərdə müxtəlif hobbiləri var. Yes, it's true. Bəli, bu doğrudur. Ona görə T yazırıq. He doesn't like reading books in winter. O, qışda kitablar oxumağı xoşlamır. No, it's not true. Bu doğru deyil. It's false. Bu səhvdir. Əslində isə olmalıdır. He likes reading books in winter. O, qışda kitablar oxumağı xoşlayır. Üçüncü, in spring, he doesn't spend time with his friends. Yazda o dostları ilə birlikdə vaxt keçirmir. It's not true, bu doğru deyil. It's false, bu səhvdir. Əslində isə olmalıdır. In spring, he spends time with his friends. Yazda o dostları ilə vaxt keçirir. Dördüncüyə baxırıq. In autumn, he enjoys riding his bike. Payızda o velosiped sürməkdən həzz alır. Yes, it's true. Bəli, bu doğrudur. Beşinciyə baxırıq. He doesn't like lying in the sun. O, günəşdə uzanmağı xoşlamır. No, it's not true. Bu doğru deyil. It's false. Bu səhvdir. Əslində isə olmalıdır. He likes lying in the sun. O, günəşdə uzanmağı xoşlayır. İkinci tapşırımıza baxırıq. Complete the text with the words in the box. Mətni qutudakı sözlərlə tamamlayın. Baxaq görək qutuda hansı sözlərimiz var. Good, yaxşı. Hobbies, hobbilər. Singing, mahnı oxumağa deyilir. Favorite, sevimli. Riding, at sürmək, velosiped sürmək bu mənalarda işlənir. Swimming pool, üzgüçlü hovuzu deməkdir. Birinci cümləmizə baxaq. Summer has got a lot of. Summer'in çoxlu nəyi var? Əlbəttə ki, hobbiləri var. Ona görə hobbizi işarə edirik. Her hobby is swimming. Onun hobisi üzgüçülükdür. Burada isə
nə iştirak edə bilər? Bu sözlərdə yalnız favorite sözü iştirak edə bilər. Yəni, her favorite hobby is swimming. Onun sevimli hobisi üzgüçülükdür. Twice a week, she goes to the... Həftədə iki dəfə o hara gedir? Üzgüçülüyü sevirsə, üzgüçülük hobisidirsə, əlbəttə ki, üzgüçülük hovuzuna gedəcək. Doğru variant swimming pooldur. Ona görə 3 yazırıq. She also has a beautiful bike. Onun həmçinin gözəl velosipedi var. She enjoys her bike. O, velosipedini nə etməkdən həzz alır? Əlbəttə ki, olacaq riding her bike. Ona görə bura 4 yazır. Yəni, velosipedini idarə etməkdən həzz alır. She is at it. O, bu işdə necədir? Yaxşıdır. Olacaq, she is good at it. Bura isə 5 yazırıq. Yəni, bu işdə o yaxşıdır. Summer doesn't like songs. Summer mahnıları xoşlamır. Mahnıları nə etməyə xoşlamır? Oxumağı xoşlamır. Ona görə olacaq singing. Summer doesn't like singing songs. She prefers listening to music. O musiqini dinləməyə üstünlük verir. Üçüncü tapşırığa baxırıq. Look at the pictures and make up sentences about children's likes and dislikes. Şəkillərə baxın və uşaqların xoşladıqlarına və xoşlamadıqlarına aid cümlələr tərtib edin. Bu hissədə uşaqların adları göstərilib. Megan, Emma, Arzu. Bu hissədə isə onların xoşladıqları hobilər göstərilib. Bu hissədə isə xoşlamadıqları hobilər göstərilib. İndi isə gəlin onları cümlələr şəklində işlədək. Deyə bilərik. Megan likes roller skating. Megan ayağa takılan konki sürməyi xoşlayır. But she doesn't like recording videos. Lakin o, video çəkməyi xoşlamır. Emma loves taking photos. Emma şəkil çəkməyi xoşlayır. But she hates painting. Lakin o, rəsim çəkməyə nifrət edir. Arzu loves cooking. Arzu yemək bişirməyi sevir. But she doesn't like playing chess. Lakin o, şahmat oynamağı xoşlamır. Dördüncü tapşırığa baxırıq. Complete the text with the words in the box. Mətni qutudakı sözlərlə tamamlayın. Baxaq görə qutuda hansı sözlərimiz var. Author, müəllif, yazıcı. Borrow, borç vermək. Main, əsas deməkdir. This book is very interesting. Bu kitab çox maraqlıdır. You can it from our school library. Siz onu bizim məktəb kitabxanasından nə edə bilərsiniz? Borç götürə bilərsiniz. Ona görə bura borrow uyğun gəlir. You can borrow it from our school library. They give you a month to finish it. Onlar sizə bitirmək üçün bir ay verirlər. Then you need to return it to the library. Sonra siz onu kitabxanaya qaytarmalısınız. The characters of the book are Anna and Elsa. Kitabın hansı qəhrəmanları? Əsas qəhrəmanları burada olacaq. Main, ikinci boş qalan yerə uyğun gəlir. Olacaq the main characters of the book are Anna and Elsa. Yəni kitabın əsas qəhrəmanları Anna və Elsa'dır. Bura isə author uyğun gəlir. Yəni müəllif Landry Walker'dir. Author bura uyğun gəlir. Beşinci tapşırığa baxırıq. Write questions to the answers. Cavablara suallar yazın. Birinci sualın cavabını oxuyaq. Because I like swimming in the sea. Çünki mən dənizdə üzməyə xoşlayıram. Sualımız necə ola bilər? Sən nə üçün yayı xoşlayırsan ola bilər? Why do you like summer? Because I like swimming in the sea. İkinci sualın cavabına baxırıq. Because I'm not good at playing chess. Çünki mən şahmat oynamaqda yaxşı deyiləm. Demək, sualımız olacaq ki, nə üçün siz şahmat oynamağı xoşlamırsınız? Why don't you like playing chess? Üçüncü sualın cavabına baxırıq. Because I love making a snowman. Çünki mən qardan adam düzəltməyi sevirəm. Sualımız necə olacaq? Nə üçün siz qışı sevirsiniz? Why do you like winter? Dördüncü sualın cavabı, because I enjoy seeing beautiful flowers everywhere. Çünki mən hər yanda gözəl gülləri görməkdən həzz alıram. Burada isə sualımız olacaq, nə üçün siz
yazı seversiniz? Why do you like spring? Because I enjoy seeing beautiful flowers everywhere. Bugünlük de dersimiz bu kadar. İzlediğiniz için teşekkür ederim. İzledikten sonra paylaşmayı ve beğenmeyi unutmayın. Goodbye.